Herkesi salamlayıram. Bildiyimiz kimi Caspian Energy brendinin 25 illiyidir. Mən bu münasibətlə təbrik edirəm Caspian Energy brendinin bütün əməkdaşlarını, rəhbərliyi başda olmaqla. Əlbəttə ki, biz bir neçə vaxtı artıq əməkdaşlıq edirik və bu əməkdaşlıqdan həm qürur duyuruq, həm də bizə çox böyük dəstəkdir bu əməkdaşlıq. Biz də Hotels Group MMC olaraq, şirkəti olaraq bütün Caspian Energy brendinin işçilərini, rəhbər heyətini, işçi heyətini təbrik edirik. Çox sağ olun.